təhsilin sənaye cəmiyyətindən postsanaye cəmiyyətinə transformasiyası itirdiklərimiz və qazandıqlarımız. Ancaq mən onun çərçivəsində maraqlı bir təhsil hekayətini hazırlamışam. Özüm bunun müəllifiyəm. Aclıqdan ayaqlaşmağa qədər. Nədən ibarətdir bu hekayət? Bizim hamımız bilirik ki, aclıq çox qorxulu bir kabusdur və aclıq bəşəriyyətin bütün mərhələlərində insanları izləyib və milyonlarla insanlar aclıqdan tələf olublar. Və çox maraqlıdır ki, aclıq məhz aqrar dövrdə daha çox vüsət alıb. Yəni, kənd təsərrüfatının, insanların kənd təsərrüfatı ilə məşğul olduğu dövrdə aclıq daha böyük vüsət alıb. İndi görürsünüz, biz kəndlərə gedəndə kənd məhsullarının dadına baxırıq. Yumurta, yağ, pendir, qatıq, göyərti və s. Ancaq məsələnin kökü ondan ibarətdir ki, aclığın ən böyük vüsət aldığı dövr aqrar dövrdə olub. Bu, cəmiyyətin birinci pilləsidir. Sənaye dövrü aclığı dəf etmək üçün yarandı. Yəni, burada artıq təhsil aclığı dəf etmək, aclığı ləğv etmək layihəsi kimi ortaya çıxdı. Nədən ibarət idi sənaye cəmiyyətinin fəlsəfəsi, sənaye dövrünün fəlsəfəsi? Zavodlar, fabriklər, sənaye müəssisələri yarandı və təhsilin əsas məqsədi həmin müəssisələri kadrlarla təmin etmək oldu. Və aqrar dövrün tezisi nədən ibarət idi? Bunu sizə xatırladım. Yağmadı yağış, bitmədi qamış. Bu, bizim özümüzün də çox gözəl bir ata misalına çevrilib. Və sənaye dövrü artıq istehsalat üçün, sənaye istehsalatı üçün mütəxəssislər hazırlamağa başladı. Və aclığın qarşısı bir qədər alındı. Və nəhayət, postsanaye cəmiyyəti gəldi. Postsanaye cəmiyyəti isə aclığı xeyli kökünü kəsdi. Və burada yeni bir məhsul istehsal olundu. O məhsulun adı nə idi? O məhsulun adı bilik idi. Və bilik artıq yeni statusda iştirak etməyə başladı. Və burada artıq bilik həm məhsula çevrilməli idi, həm də insan kapitalına çevrilməli idi. Və artıq mən aclığa son qoyuram, yəni postsanaye cəmiyyəti dövründə aclıq nisbətən o iki əvvəlki dövrə nisbətən daha xeyli azaldı. Və burada ikinci hissəyə keçirəm, bəs biz bu bilik yarışında necə ayaqlaşmalıyıq? Bax, bu bizim yerimiz hardadır? Biz postsanaye cəmiyyətinə keçmişikmi? Bax, burada William Harvey'in gözəl bir şeir parçası yadıma düşür. Nədən ibarət? William Harvey'i tanıyan var mı? Kimdir William Harvey? Fiziyologiyanın banisi və qan dövranını kəşf edən 16-cı əsr ingilis alimi. Onun mükəmməl bir şeir parçası var. Məhz bu ayaqlaşmaya aiddir. Bir biri var idi, biri yox idi. Şən bir qırxayaq vardı. Qurbağa ona sual verib, onu cəncələ saldı. Dedi, hansı ayağından sonra hansı ayağın gəldi, gəlir. Qırxayaq fikrə daldı və yerində donub qaldı. Yazıq artıq bundan sonra hərəkət eləyə bilmir. Yəni, qırxayağa o vaxta qədər heç kim sualı verməmişdi, hansı ayağından sonra hansı gəlir. Bəli, postsanaye cəmiyyətin elə məhz qırxayağın ayaqları qədər üsulları var. Ancaq
o üsulları o şəkildə tətbiq etmək lazımdır ki, yerimizdə donub, biz yerimizdə donub qalmayaq. Bəli, biliklər dəyişib, biliklər artıq biliklərin istehsalı universitetlərə gəlib, modern orta məktəblərə gəlib və burada birmənalı şəkildə bu təhsil sistemləri təkmilləşməlidir ki, biz ayaqlaşa bilək. Bizə bugün dünya ilə ayaqlaşa bilən iti sürətli gənc ayaqlı təhsil lazımdır. Gənc ayaqlı təhsil lazımdır. Yəni, biz ayaqlaşa bilək. Bəs bizə sual yarana bilər. Biz postsanayi cəmiyyətinin hansı hissəsindəyik? Nəyi itirmişik? Biz nəyi qazanmışıq? Biz itirdiyimiz və qazandıqlarımız haqqında danışmamalıyıq. Biz ayaqlaşmaq haqqında danışmalıyıq. Ayaqlaşmaq isə məhz əzəmətli universitetlərin yaradılmasından gedir. Tədqiqat universitetlərinin yaradılmasından gedir. Mən postsanayi cəmiyyətinin şagirdi və sənaye cəmiyyətinin şagirdi və tələbəsi olmuşam. Orada ana tezis nədən ibarət idi? Şagirdə rezervuar kimi baxılırdı. Bu rezervuar mütləq doldurulmalıdır. Və hesab edirdilər ki, rezervuar dolur. Ancaq biz bitirdikdən sonra ali məktəbi, mən sizə əmin eləyim, 100 məzunun 80-i özünə iş tapa bilmədi. Təhsil yanlış idi. Yəni, rezervuarı doldurdular. Rezervuar dolandan sonra bunun tətbiqi olmadı. Və məhz indiki cəmiyyətdə, tələbələrimizə, şagirdlərimizə bilin statusunun dəyişməsini anlatmalıyıq. Bəli, sənaye cəmiyyətinin ağıllı adamı o adam hesabı olunurdu ki, onu məclisə gətirirdilər, şeir deyirdi, yaxşı nağıllar danışırdı, gördüyü əhvalatlardan danışırdı. Ancaq bu cəmiyyətin təhsili yalnız və yalnız özünü tətbiq etməlidir. Məhz postsanayi cəmiyyətinin təhsili özündən əvvəlki təhsillərdən bununla fərqlənir. Kolumbiya Universitetində 2005-ci ildə çox maraqlı bir mühazirə kursu təşkil olunur. Nədən ibarətdir o? Nəyi bilmirik? Tanınmış alimlər bu universitetə dəvət olunur və onlar nəyi bilmədikləri haqqında danışırlar. Elə postsanayi cəmiyyətinin əsas paradiqmalarından da biri budur. Biz nəyi bilmirik? Biri izah edir ki, bu dəstiklərdə nə yoxdur? Digəri izah edir ki, məsələn, fizikanın, müasir fizikadan biz nəyi bilmirik? Bax, nəyi bilmirik paradiqması bugün, mən düşünürəm ki, ana paradiqma kimi bütün hamı tərəfindən nəzər nöqtəsinə alınmalıdır. Bütün bunlarla yanaşı, artıq mən düşünürəm ki, Azərbaycanda da bir universitet dövrü başlamalıdır. Universitetlər arasında rəqabət dövrü başlamalıdır. Çünki məhz o ölkələr irəlidə gedirlər ki, onların universitet sistemləri həddindən artıq, belə deyək ki, inkişaf etmiş sistemlərdir. Və buna görə də burada mən düşünürəm ki, yaradıcı təfəkkürün, tənqidi təfəkkürün inkişafı, eyni zamanda postsanayi cəmiyyətinin bizə gətirdiyi yeni texnologiyaların tətbiqi çox mühüm rol oynamalıdır. O texnologiyaların təqdimatları keçirilməlidir. Və o təqdimatlar əsasında ki, bizim tələbələr dialoq mühitinə daxil ola bilsinlər, bizim tələbələrdə tənqidi təfəkkür inkişaf eləsin və ən nəhayət biz özümüzü postsanayi cəmiyyətində, informasiya cəmiyyətində yaxşı hiss eləyə bilək. Yəni, bugün sənaye cəmiyyətinin təhsilini tələbələrə vermək olmaz. Asif müəllim bunu çox gözəl izah elədi. Yəni, geriyə artıq bizim addımımız yoxdur. Və buna görə də biz əsasən biliyin insan kapitalına çevrilməsinin yollarını axtarmalıyıq. İnsan kapitalı insanda cəmləşən bilik, bacarıq və
motivasiyaların məcmusudur. Yalnız bundan sonra, o insan kapitalı inkişafından sonra biz özümüzü bu sənaye, pussanaye cəmiyyətinin layiqli üzvü saya bilərik. Mən düşünürəm ki, bir daha təkrar edirəm, itirdiyimiz və qazandıqlarımızdan söhbət etməyək. Biz gəlin ayaqlaşmadan söhbət açaq. Biz, bizim orta təhsil sistemi də, bizim ali təhsil sistemi də artıq ayaqlaşmağı bacarmalıdır. Yəni, William Harvey'in şeirində olduğu kimi, o 40 ayağa verilən məşhur sual bizi yerimizdə dondurub, sual nəticəsində biz yerimizdə donub qalmayaq. Və bütün hallarda yeni bir paradigma çıxıb ortaya. Artıq pedagogika anlayışı çox işlənmir. Tənqidi pedagogika anlayışı işlənir. O, ondan ibarətdir ki, tənqidi pedagogika anlayışı. Biz kənardan necə görsənirik? Biz özümüz, öz daxilimizdə necə görsənməyimiz haqqında təsiratlarımız mövcuddur. Və məhz tənqidi pedagogika artıq education anlayışından fərqlidir. Biz kənardan necə görsənirik? Mən isə bilirəm ki, bütün təhsil sisteminin inkişafı, bütün təhsil sisteminin təkamülü nəticəsində biz kənardan daha yaxşı görsənə bilərik. Və bir hər bir təhsil ekspertinin, hər bir şagirddən tutmuş bütün professor müəllim heyətinə qədər hamının, mən düşünürəm ki, ümumdə arzularından biri budur. Və bugün bu cəmiyyətdə artıq yaxşı müəllim, yaxşı şagird, eyni zamanda belə deyək ki, yaxşı dərs sistemi, sənaye cəmiyyətindən qalma, təhsilin keyfiyyətini müəyyənləşdirən yaxşı dərslik, yaxşı müəllim və yaxşı təhsil mühiti bu cəmiyyətə də transfer olmalıdır. Bir mənalı şəkildə tərbiyə və kitab geridə qalmamalıdır. Bugün postsənaye cəmiyyəti üç missiyanı yerinə yetirir. Birincisi, klassik pedagogların vəd etdiyi təhsilin mənəvi tərəfi. İkinci, sənaye üçün kadr hazırlığı və nəhayət üçüncüsü bilik istehsalı. Və postsənaye cəmiyyəti, baxın, bu cür inteqrativ xarakter daşıyır. Məqsəd isə, mən düşünürəm ki, insan kapitalının inkişafıdır, ayaqlaşmaqdır. Mən hamıza təşəkkür edirəm.